Fiqurların sahəsi mövzusunun növbəti bölməsi, dairənin və dairə hissələrinin sahəsi. Birinci sual. Mərkəzləri eyni, radiusları 5.2 və 6.2 olan iki çevrə arasında qalan halqanın sahəsini tapın. Bunun şəkil çəkməyə ehtiyac yoxdur əslində. Düsturu pi vurulsun böyük R kvadratı çıxılsın kiçik R kvadratı deyə bir düsturu var. Bu da bərabərdir pi vurulsun böyük R 6.2'nin kvadratı çıxılsın 5.2'nin kvadratı. Bunu da S bərabərdir pi vurulsun A kvadratı çıxaq B kvadratı düsturuna görə. Bir dəfə çıxaq bir-birindən 6.2 çıxılsın 5.2 edəcək 1. Bir də toplayaq 6.2 üstə gəl 5.2. Yəni S bərabərdir 11/4 pi eləyəcək. Növbəti sual. Düzgün dördbucaqlının daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir. Düzgün dördbucaqlı dediyimiz kvadratdır. Kvadrat tərəfi tutaq ki A-ya bərabərdir. Onda bunun daxilinə çevrə çəksək, radiusu, yəni dairə çəksək, radiusu olacaq A bölü 2. Xaricinə çevrə çəksək, radiusu olacaq A kök 2 bölünsün 2, yəni diaqonalın yarısı. O zaman bu dairənin sahəsi pi vurulsun R kvadratı olanda pi vurulsun A kvadratı bölünsün 4 olur. Burada isə pi vurulsun böyük R'in kvadratı yazırıq. Pi vurulsun A kök 2'nin kvadratı bölünsün 2. Yəni A kvadratı vurulsun 2 bölünsün 4. Bu da ixtisar gedəcək. Pi vurulsun A kvadratı bölünsün 2 olmuş olur. İndi bizə nə deyir? Daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir. Yəni bu böyük R'in buna uyğun S1'i, buna uyğun S2'ye nisbətən istəyir. Yəni, bax bunu yazırıq. Pi vurulsun A kvadratı bölünsün 2'ni bölürük. Pi vurulsun A kvadratı bölünsün 4'e. Bax buna. Bunun pi A kvadratları ixtisar gedir. Qalır 4 bölünsün 2. Yəni 2 dəfə. Cavab olur 2. Üçüncü, düzgün üçbucağın daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir. Eyni qayda ilə bu səfər bunu yazaq. Düzgün üçbucaq deyək ki, tərəfi A-dır. Yəni, bərabər tərəfi üçbucaqdan söhbət gedir. Tərəfi A-dır. Onda bunun daxilinə, üçüncü sual yazırıq. Daxilinə dairə çəkiriksə, kiçik yer bərabərdir. A kök 3 bölünsün 6 olur. Və S bərabərdir. Pi vurulsun R kvadratı yazanda pi vurulsun. A kvadratı vurulsun 3 bölünsün 36 olanda S1 olaraq yazaq. S1 bərabərdir. Pi A kvadratı bölünsün 12 edəcək. Xaricinə dairə çəkiriksə, böyük R bərabərdir. A kök 3 bölünsün 3 edir. Onda S2 bərabərdir. Pi vurulsun böyük R'in kvadratı. Yəni pi vurulsun A kvadratı 3 bölünsün bu səfər 9. 3 ilə 9'u ixtisarladık. Qaldı pi vurulsun A kvadratı bölünsün 3. İndi neçə dəfə kiçikdir deyir. Biz S2'ni bölürük S1'e ki görək. Bu neçə dəfə böyüksə o qədər də kiçik deməkdir. Pi vurulsun A kvadratı bölünsün 3. Burada da pi vurulsun A kvadratı bölünsün 12. Pi A kvadratları ixtisar gedir. 12 bölünsün 3 eləyəndə edəcək 4 dəfə. Sonra növbəti sual 4-cü. Mərkəzi bucağı 18 dərəcə və radiusu 10 olan dairə sektorunun sahəsini hesablayın. Konkret düsturdur. Necə edirik? Buranı silin. S bərabərdir. Pi R kvadratı alfa bölünsün 360. Yəni pi vurulsun radiusu 10'dur. 10'un kvadratı. Bucaq 18'dir. Bölünsün 360. 360'dan 18'i ixtisarladık. Burada qaldı 20. 100'ü də 20'ye böldük. Edəcək 5 pi. Cavab yəbəndi. 5-ci sual. Radiusu 20 mərkəzi bucağı 70 olan dairə sektorunu özünüz yazarsınız. Tərəfi 10 olan 6 bucaqlının xaricinə çəkilmiş dairənin sahəsini tapın. Tərəfi 10'dursa 6 bucaqlının bilirik ki, tərəfi onun xaricinə çəkilmiş çevrənin radiusunun uzunluğu ilə eyni uzunluqdadır. R bərabər də A-ya, o da bərabər də 10'a. Bu da edəcək pi R kvadratı olduğuna görə 100 pi. Sahəsi 72 bölünsün isə 9'da 4 radyan olan sektorun radiusunun uzunluğunu tapaq. S bərabərdir pi R kvadratı alfa bölünsün 360. Bu bərabərdir 72'ye. Və 9'da 4 radyanlısa qövsü. Biz onu dərəcəyə çevirək. 180 bölünsün pi'yə vuraq.
İxtisar 7 9-dan 20 qaldı. 4-ə də vurduq. 80 bölünsün pi. Alfanın yerinə bunu yazıram. İndi pi r kvadratı bölünsün 360 vurulsun 80 bölünsün pi bərabərdir 72-yə. Pi'lər ixtisar 7, 360-dan da 80-i ixtisar edək, 40-a burada qalsın 2, burada qalsın 9. O zaman 2r kvadratı bölünsün 9 bərabərdir 72 olur. 2r kvadratı bərabərdir 9 vurulsun 72-yə, r kvadratı bərabərdir 9 vurulsun 72 bölünsün 2. 72 ilə 2-ni ixtisar elədik, 9 vurulsun 36. R bərabərdir, kök alsaq 3 vurulsun 6, yəni 18. 8-ci sual. Uzunluğu 12 olan vətərin toxunanla 60 dərəcə bucaq əmələ gətirdiyini bilərək dairənin sayəsini tapın. Bura 60-dırsa, onda qövs edir 120. Qövs 120-dirsə, vətərin uzunluğu da 12-dir. Buradan biz bunu birləşdirsək, olur təpə bucağı 120 dərəcəyə bərabər olan bərabər yanlı 3 bucaq. Və bu 3 bucağın oturacağı 12-dir. Bura A, bura A desək, bu da edir A kök 3. Yəni, A dediyimiz R-dir onsuz da. R kök 3 bərabərdir 12-dirsə, R bərabərdir 12 bölünsün kök 3. Kök 3-ə də vururuq surətə məxrəci. 12 ilə 3-ü ixtisar edəndə qalır 4. 4 vurulsun kök 3. Yəni 3. Bu şəkildə. Radiusu olur 4 kök 3. İndi bizə nə lazımdır? Dairənin sahəsi. S bərabərdir pi r kvadratı. Yəni 4 kök 3-ün kvadratı 16 vurulsun 3 vurulsun pi. Bu da eləyəcək 48 pi. 9-cu sual. Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilmiş median 7-dir. Bu üçbucağın xarici çəkilmiş dairənin sahəsini tapın. Düzbucaqlı üçbucaqda hipotenuza çəkilmiş median hipotenuzun yarısıdır. Və bu median həm də bu üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu olmuş olur. Və bu da 7-dirsə, o zaman 49 pi eləyəcək. 10-cu sual. Düzbucaqlı üçbucağın xaricinə çəkilmiş dairənin sahəsi 16 pi-dir. 16 pi-dirsə, pi r kvadratı bərabərdir 16 pi olduğuna görə r bərabər olur 4-ə. R 4-dürsə, r həm də biraz əvvəlki sualın tərsidir və onun hipotenuza çəkilmiş medianın uzunluğudur. 4 sm. 11-ci sual. Rombun tərəfi 4, iti bucağı 45-dirsə, onun daxilinə çəkilmiş dairənin sahəsini tapın. Rombun tərəfi 4-dürsə, romb çəkim. Göstərim. Tutaq ki, belə bir şey. Tərəfi 4 cm-dir və iti bucağı 45-dirsə, buradan bir dənə hündürlük çəkilir. Niyə hündürlük çəkilir? Çünki bu hündürlük rombun daxilinə çəkilmiş çevrənin diametridir, 2r-dir. Bu 4-dürsə, bucaq 45-dirsə, onda bura biz h deyirəmsə, bu da h-dır və bura olmalıdır əslində h kök altda 2. Və bu h kök altda 2 bərabərdir 4-ə. O zaman h bərabərdir 4 bölünsün kök altda 2. Surətlə məxrəci kök altda 2-yə vursaq, eləyəcək 2 kök altda 2. Bu h nədir? 2r-dir. 2 kök altda 2 olmuş oldu. İndi bizə nə deyir? Dairənin sahəsini istəyir. Pi r kvadratı. Bu da bərabərdir. 2-lər də ixtisar etsə, r olur kök altda 2. Pi vurulsun kök 2-nin kvadratı. Bu da eləyəcək 2 pi. Bəyəbəndi. 12-ci sual. Rombun tərəfi 8, iti bucağı 45-dir də eyni sualda yazarsınız. 13. Mərkəzi O nöqtəsində olan dairədə AOC 130 dərəcədir. AOC və BOC sektorların sahələri nisbətini tapın. Sektorların sahələri nisbəti elə onların bucaqları nisbətidir. Nəticədə pi r kvadratı alfa bölünsün 260, pi r kvadratı alfa bölünsün 260. Pi r kvadratı ilə 360-lar ixtisar gedir. Alfalar qalır. Yəni 130 bölünsün 50. 13 bölünsün 5. Bu da 2,6 edəcək. 14-cü sual. Mərkəzi O nöqtəsində olan dairədə bucaq 40-dır. AOC-nin BOC sektorları sahəsinin eyni sualdır. 140 bölünsün 40 eləyəcək. O da 3,5. 15. Radiusu 1 olan çevrədə AB və CD diametrlərdir. AOC 120-dirsə, iştirilmiş hissənin sahəsini tapın. Burada 60-dır. Onda bura 1-dir. Bu sektorun sahəsini tapaq, vuraq 2-yə. Və ya bu ikisi bir yerdə 120 dərəcəlik sektor verir bizə. Eyni şeydir. Yəni,
pi r kvadratı alfa bölünsün 360 düsturuna göre. Pi vurulsun 1 vurulsun 60 bölünsün 360 vurulsun 2. 120 eləyir. 120 ilə 360 ixtisarında 3 eləyir. Pi bölünsün 3. Eyni şey digər sualda var. 16'da görürsünüz. 150 ise bura 30 olacaq. Yəni 30'a göre hesablayacaqsınız. Pi r kvadratı 30 bölünsün 360 vurulsun 2. Bunlar ixtisar gedir. 6'da 1, radiusda 1 olduğuna göre 6'da pi olmuş olacaq. Gəldik 17'ye. Verilən çevrəyə daxildən toxunan çevrə onun mərkəzindən keçir. Şəklini çəkək. 2 dənə çevrəmiz var. 1, bu da 2 olsun. Necə əlaqələndirək bunlar? Deyir ki, daxildən toxunan çevrə onun mərkəzindən keçir. Bunun bir dənə diametr çəkeyim. Mərkəzi də olsun bu. İndi bu çevrə buna toxunur, həm də bunun mərkəzindən keçir. Elə təxminən tam da o boyda bir şey oldu. Belə. İndi deyir ki, kiçik dairənin sahəsinin böyük dairənin sahəsinə nisbətini tapaq. Bu kiçik yer, bura kiçik yerdirsə, bu da kiçik yerdir. Yəni, böyük yer bərabərdir 2 kiçik yerə. O zaman kiçik dairənin sahəsi pi kiçik yer kvadratı bölünsün böyük dairənin sahəsi pi böyük yer kvadratı bərabərdir. Pi vurulsun kiçik yer kvadratı. Pi vurulsun, bu böyük yerin yerinə 2 yer yazanda 4 kiçik yer kvadratı. Pi'lər və yer kvadratları ixtisar gedəndə qalır 1 bölünsün 4. Digər sual 18. O mərkəzli dairə ordinat oxuna toxunub. 1, 0 və 3, 0 nöqtələrində də kəsir dairənin sahəsi. Bizə radius lazımdır. Bunun üçün nə edirik? Bu perpendikuları belə çəkdik. Çünki y oxunu toxunandır. Bu radius buna toxunub. Sonra buradan da buna bir vətər olaraq baxsaq, 1-də 3-də kəsən vətərə perpendikuları çəksək, vətərin uzunluğu bilirik ki, 2-dir. 3-dən 1 çıxdıq 2-dir və bu da orta nöqtəsi olmuş olur, yarıya bölür. 2-nin də yarısı 1 olmuş olur. Yəni bu məsafələr 1-dirsə, onda bu gəlib düşür 2-yə. 2-yə düşürsə, demək ki, 0-dan bura qədər məsafə 2-dirsə, bu məsafə də 2-dir. Yəni kiçik yer 2-yə bərabərdir. Kiçik yer 2-dirsə, pi r kvadratı, o da 4 pi olmuş olur. Debəndi. 19. Diagonalları 10 və 24 olan rombun daxilinə çəkilmiş dairənin sahəsini tapın. Rombun daxilinə dairə çəkilirsə, o dairənin radiusu rombun hündürlüyünün yarısıdır. Və rombun hündürlüyünü də diagonallara görə bu düsturla tapırıq. D1, D2. 19. suala baxırıq. Kök altında D1'in kvadratı üstə gəl, D2'nin kvadratı bərabərdir. 10 vurulsun 24 bölünsün kök altında 10'un kvadratı üstə gəl 24'ün kvadratı. Bu da bərabərdir. 10 vurulsun 24. 576, 676, ona da 23 çıxacaq. 26 daha doğrusu. 26. Bunlar da ixtisar gedir. Neçəyə? 2'ye ixtisar elədim. Burada qaldı 12, burada da qaldı 13. Yəni 10 vurulsun 12 bölünsün 13. 120 bölünsün 13. Bu nə oldu? Bu oldu hündürlük. Radius nədir? Hündürlüyün yarısı. Yəni 120 bölünsün 13 vurulsun 2'də 1. Yəni 60 bölünsün 13. Bu oldu radius. İndi bizdən sahəni istəyir. S bərabərdir. Pi r kvadratı. Yəni pi vurulsun 13'də 60'ın kvadratı. Bu da eləyəcək. 169 məxrəzdə 60'ın kvadratı 3600 vurulsun pi. Cavab cəbəndə. Keçdik digər suala. 20. Mərkəzi O1, yəni O nöqtəsi olan dairənin alfa 1 və alfa 2 bucaqları var. Bunlara uyğun da sektorlar var. Sahələri də S1, S2'dir. Deyir ki, S1'in S2'yə nisbəti 2'nin 7'yədirsə və alfa 2 də 56'dırsa, alfa 1'i tapın. Biraz əvvəl də buna ait sual yazdıq. Orada sadəcə sahələr var idi, bucaqların nisbətini götürdük, yazdıq. Daha doğrusu bucaqlar vardı, sahələr nisbətini soruşurdu, yazdıq. İndi burada nədir məsələ? Sahələr nisbəti elə bucaqlar nisbətidir. Biraz əvvəl dedim, yazıram bura. S1 olacaq demək, pi r kvadratı alfa 1 bölünsün 360, pi r kvadratı alfa 2 bölünsün 360. Buradan da görürsünüz, bunlar ixtisar gedir, qalır alfa 1 bölünsün alfa 2. 2, 7 nisbətindədirsə, yerinə yazıram alfa 2'ni.
Alfa 1 bölünsün 56. Buradan da artıq alfa 1'i tapaq. Alfa 1 bərabərdir. 2 vurulsun 56 bölünsün 7. İxtisar gedəcək. Burada qalır 8. 2-ni də 8-ə vurduq. 16. Demək ki, alfa 1'in dərəcəsi bura 16 dərəcədir. Bura 56 dərəcədir. 21. Eyni tip sualdır, özünüz yazarsınız. 22. Sahəsi 100 pi olan dairə daxilinə oturacağı 16 olan bərabər yanına iti bucaqlı 3 bucaq çəkilmişdir. Dairə daxilində 3 bucaq var. Demək 3 bucağın xaricində dairə var. Belə də düşünə bilirik. Bu dairəmiz. Və bərabər yanlı 3 bucaq çəkilir deyir. Bərabər yanlı iti bucaqlı 3 bucaq. Bu da bizim bərabər yanlı iti bucaqlı 3 bucağımız. Məsələn, birləşdirək bunları. Deyək ki, bu. İti bucaqlı ona görə deyir ki, bu çevrənin mərkəzi 3 bucağın daxilində olsun. Sahəsi 100 pi-dirsə, pi r kvadratı 100 pi olduğuna görə r bərabərdir 10-a. 100 pi-dir. R bərabərdir 10-a. Radiusu 10-dur. İndi oturacağı da 16-dır. Bizdən 3 bucağın sayısını istəyir. Buradan radiusu çəksəm, bu olur 10. Bunu da belə birləşdirsək, burası 8, 8 olaraq bölünür. Bərabər yanlı 3 bucaqda həm hündürlük, həm median, həm təmbələndir. Buradan da çəksək radiusu, bu da 10-dur. Və bu 10, bu 8-dirsə, avtomatik Pifagor teoreminə görə bura eləyir 6. 16-dırsa, onda bunun hündürlüyü eləyir 16. Oturacağı da elədi 16. 3 bucağın sahəsi 2'də 1 AH. Düsturu. 2'də 1, 16 vurulsun 16. Bu da 128 eləyəcək. Ondan sonra sahəsi 169-dan dairə daxilinə oturacağı 10 olan bərabər yanlı iti bucaqlı 2 bucaq eynidir və özünüz yazarsınız. Mərkəzləri eyni olan iki çevrə verilib, uzunluğu 10 olan AB parçası kiçik çevrəyə toxunur və böyük çevrənin vətəridir. Göstərim. Mərkəzləri eyni olan, yəni konsentrik çevrədən söhbət gedir. Biri bu, biri də bu. Tutaq ki. İndi deyir ki, uzunluğu 10 olan AB parçası kiçik çevrəyə toxunur. Böyük çevrəndə vətəridir. AB. Uzunluğu da 10'dur. Mən buradan bu radiusu çəksəm, onda bura 5, 5 olaraq bölünür. Buradan da böyük eri çəksək, bizdən bu iki çevrədə qalan halqanın sahəsini istəyirsə, demək S bərabərdir, pi vurulsun, böyük R kvadratı çıxılsın, kiçik R kvadratıdır. Və bu da kiçik R kvadratı. Görürəm ki, böyük R kvadratını kiçik R kvadratını çıxaranda bu qalır. 5'in kvadratı qalır. Yəni S bərabərdir, pi vurulsun, 5'in kvadratı. Yəni 25 pi olmuş olur. Ondan sonra növbəti sual, 25-ci sual. Radiusları 2 olan 3 çevrə cüt-cüt xaricdən toxunur. Çevrələrin qövslər arasında qalan ştrixlənmiş hissənin sayısını tapın. Bizdən buranı istəyir. Bunun üçün nə edərik? Bunu birləşdirək mərkəzlərini, üçünü də. Üçünün də radiusu eynidir. Və onda burada görürsünüz radiusları 2-dirsə 2, 2. 2, 2, 2, 2. Bərabər tərəfi 3 bucaq olur. Bərabər tərəfi 3 bucağın sayısını taparıq birinci. S3 bucaq. Çıxarıq. Burada 3 dənə sektor var. Və üçü də bir-birinə bərabərdir. Mərkəzi bucağı 60 dərəcə olan sektorlardır. 3 vurulsun sektorun sahəsi. Üçün də sayısını tapıb 3 bucağın sayısından çıxsaq bura qalacaq. İndi tapaq. S3 bucaq bərabərdir. A kvadratı kök 3 bölünsün 4 düsturuna görə. A da 4'dür. 2, 2, 4. 16 kök 3 bölünsün 4. Elədir 4 kök 3. Bu 3 bucağın sayısı. Sektorun sayısına baxırıq. S sektor bərabərdir. Pi R kvadratı alfa bölünsün 360. Yəni pi vurulsun radiusu 2'dir. 2'nin kvadratı. Bucağı 60'dır. Bölünsün 360. İxtisar 7'dir. Burada qaldı 6. Yəni 4 pi bölünsün 6. Bu arada ixtisar yerində 2 pi bölünsün 3. Bu nə olur? Bu bir dənə sektorun sahəsi olur. Bizə 3 dənəsi. Yəni 4 kök 3 çıxılsın 3 vurulsun 3'də 2 pi. 3'lər də ixtisar 7. 4 kök 3 çıxılsın 2 pi.
Bax, bu olur bizim axtardığımız, bax, bu qövslər arasında, yəni üçbucağın daxilində qalan hissənin sahəsi. 4 kök 3 çıxılsın 2pi. Növbəti sual. 26. Bu mövzunun son sualı. O mərkəzli konsentrik çevrələrdən birinin daxilinə onun mərkəzindən keçməklə ACD üçbucağı çəkilibdir. Aha. Üçbucağın tərəflərindən biri digər çevrəyə toxunur və BF 150 dərəcədir bu qövs. Birinci qövslərlə gedək. Bu 150-dirsə, bura olur 30. Bu 30, 150-dən 30 çıxdıq. 120 yarıya böldük. Hə, bu 60 eləyir. Onda buradan bir radius çəksək, perpendikulyardır. Bir də buna baxaq. Baxın, buradan görürsünüz, bu diametrə söykəndiyinə görə bu. Bura 90 dərəcədir. Bura olur 30 dərəcə. O zaman 60-ın qabağında CD-ni bizə verib də ki, 8 kök 3-dür. 60-ın qabağındakı 8 kök 3-dürsə, 30-un qabağındakı 8-dir. 90-ın qabağındakı 16-dır. Demək ki, bu 16 nədir? 2R-dir. R nədir? 8-dir. Yəni, böyük çevrənin radiusu, dairənin radiusudur. Sonra burada bir nisbət veribdir. AO-nun YO-ya nisbəti. AO-nun YO-ya nisbəti 4-ün 3-ədirsə, demək, bura 3K olarsa, bura olur K. Niyə? Çünki 4K bölünsün 3K-da 2 boy olur. Yəni, R bərabərdir 4K-ya, K bərabərdir 2-yə. Kiçik R bərabərdir 3K-ya, o da bərabərdir 6-yə. Bizdən halqanın sahəsini istəyir. İndi böyük yeri, kiçik yeri tapdıq. S bərabərdir pi vurulsun. Böyük yer kvadratı çıxılsın kiçik yer kvadratı. Yəni, pi vurulsun 64 çıxılsın 36. O da bərabərdir 28 pi. Gəldik sonuncu bölməyə. Bəzi çoxbucaqların sahəsi. Birinci sual. Eyni bir çevrənin daxilinə çəkilmiş düzgün üçbucağın və düzgün altıbucaqlının sahələrin nisbətini tapaq. İndi, tutaq ki, həmin bu çevrənin radiusu R-dir. Bu qalsın bir kənarda. R bərabərdir. A kök 3 bölünsün 3. Onda buradan A bərabərdir. 3R bölünsün kök 3 və ya kök 3-ə vuruq sürətli məxrəcə. Onda olacaq kök 3 vurulsun R. Onda bunun sahəsi S bərabərdir. A kvadratı kök 3 bölünsün 4 olduğuna görə. A-nın yerinə bunu yazırıq. 3R kvadratı vurulsun kök 3 bölünsün 4. Yəni 4-də 3 kök 3 R kvadratı. Bu oldu düzgün üçbucağın, bərabərli üçbucağın sahəsi R-dən asılı olan. Altıbucaqlının sahəsi R bərabərdir, altıbucaqlının bir tərəfinə bərabərdir. O zaman altıbucaqlını düzgün üçbucaqlara bölüb sahəsini tapsaq daha rahat olar. Onda olacaq S bərabərdir. B kvadratı kök 3 bölünsün 4. Bir üçbucağın sahəsi vurulsun 6. O da olacaq R kvadratı kök 3 bölünsün 4 vurulsun 6. İxtisar getsə, burada 3, burada 2 qalsa qalacaq. R kvadratı 3 kök 3 bölünsün 2. İndi bunların sahələrini nisbətlərini axtarırıq. Bunları evinə bölürük. 3 kök 3 R kvadratı bölünsün 4. O da bölünsün. 3 kök 3 R kvadratı bölünsün 2. Bərabərdir. Bunlar ixtisar gedir. Qalır 1 bölünsün 4 vurulsun 2. 2-də 1-ə bölmək 2-yə vurmaq deməkdir. Bu da eləyəcək 2-də 1. Yəni deyilərdir. İkinci sual. Düzgün altıbucaqlının perimetri 24-dür. Onun sahəsini tapın. Altıbucaqlının perimetri 6A olaraq yazsaq, 6A bərabərdir 24-də, A bərabər olur 4-də. Tərəfi 4-dür. Sahəsi də A kvadratı kök 3 bölünsün 4 vurulsun 6 yaza bilirik. İxtisarladık 2, 3. Yəni 3 kök 3 A kvadratı bölünsün 2. A kvadratı, yəni 4-ün kvadratı 3 kök 3 bölünsün 2. 8, 3'e de vurduq, 24 kök 3. Üçüncü sual. Düzgün altıbucaqlının sahəsi 54 kök 3'dür, onun perimetrini tapın. Bu da tərsten gedəcək. Yəni 3 kök 3 A kvadratı bölünsün 2 bərabərdir 54 kök 3'ə. Kök 3'lər ixtisar getdi. 54 ilə də 3 ixtisarladım. Burada qaldı 18. İndi A kvadratı bərabərdir. 2-ni vururuq 18'ə 36. A bərabərdir 6'ya. Perimetrini istəyir. P bərabərdir 4A ilə hesab, 6A ilə hesablayırıq. 6-nı da 6-ya vurduq, 36. Dördüncü sual. O mərkəzli dairədə AB
3 kök 3'dür, AC 3'dür. Bura 3 kök 3, bura 3'dürsə, demək ki, bu, bax, buradan yazıram. Bura 60 dərəcədir, bura 30 dərəcədir. 30'un qarşısına duran 3, 60'ın qarşısına duran onun kök 3 missidir. Onda 30'un qarşısına duran 3'dürsə, bu da perpendikulyardır artıq AB ilə AC bir-birinə, yəni 90 dərəcədir. Çünki diametrə söykənib. 30'un qarşısına duran 3'dürsə, onda BC olur 6. Radiusu olur 3. İştiraklanmış hissənin sahəsini tapmaq istəyiriksə, birinci bu dairənin sahəsini tapırıq. Pi r kvadratı. Eləyir 9 pi. Sonra üçbucağın yarıya bölürük, yarım dairə götürək. 9 pi bölünsün 2. Elə belə də saxlayaq, çünki kəsirlə verib, onluq kəsirlə yox. Ondan sonra nə edirik? Üçbucağın sahəsini tapırıq və bundan çıxırıq. Üçbucağın sahəsi də bərabərdir 2-də 1 AB, yəni 3 vurulsun 3 kök 3. Bu deyəcək 2-də 9 kök 3. Yəni olacaq belə. Bu sahədən bu sahəni çıxırıq. 2-də 9 pi çıxılsın 9 kök 3. Bu A variantı. 9'dan mötərizə xaricində çıxanda bu edir. 5-ci sual. Eyni tip sualdır. MH 1'dir. Bura kök 3'dür. Bura 1'dirsə, demək ki, bura 30'dur, bura 60'dır. Eyni qayda ilə yazır. Onda radiusu olur 1. Radiusu 1'dirsə, pi r kvadratına görə olacaq pi. Yarısını götürürük. Pi bölünsün 2 yarım dairə. Sonra da bundan çıxmalıyıq üçbucağın sahəsini. 2'də 1 vurulsun kök 3. Yəni 2'də pi çıxılsın kök 3. 2'də pi çıxılsın kök 3. Növbəti sual 6. Radiusu 3 olan çevrə düz bucağın tərəflərinə toxunur. Bunu biz mərkəzi belə təyin edib, buradan bu şəkildə perpendikular radiusları çəksək, burada bir kvadrat alınır. Və radiusu 3'dürsə, onda kvadratın sahəsini tapırıq. S bərabərdir 3'ün kvadratı 9. Və bu 9'dan çıxacaq, baxın, bu sektorun sahəsini. Sektorun sahəsi bucaq 90 dərəcədir. Bərabərdir. Pi r kvadratı, yəni 9 bölünsün 360 vurulsun. Bucaqda 90'dır 90'a. 90'dan 360 ixtisarladık, burada qaldı 4. Yəni 9 çıxılsın 4'də 9 pi. 9 çıxılsın, onluq kəsirdən verilir. 2,25 pi. Cavab C variantı. Ondan sonra 7-ci sual da eyni tip sualdır. Keçdik 8-ci suala. BDY kök 3'dür sahəsi. Düzgün altı bucaqlı olanda, bura məsələn A-dırsa, bura olur A kök 3, kiçik diaqonal. Bu da olur 2A. Onda düzbucaqlı üçbucaqdırsa, A kvadratı kök 3 bölünsün 2 bərabərdir. Verib də bizə kök 3'ə. Bunlar ixtisar getdi. A kvadratı bərabərdir 2'yə. Bizdən nə istəyir? Altı bucaqlının sahəsi. A kvadratı kök 3 vurulsun 3 bölünsün 2. O zaman A kvadratı 2 olduğuna görə bu 2 ilə ixtisar gedir, qalır 3 kök 3. Cavab elə 3 kök 3'dür. Növbəti 9-cu sual. Eyni şeydir. Özünüz tapacaqsınız. 10-cu sual. Aşağıdakilərdən hansı verilmiş fiqurun sahəsini ifadə edir? Biz bunu belə iki hissəyə bölüb, məsələn, buradan iki hissəyə bölüb yaza bilərik. Bura C-dirsə, bura da C-dir. Onda bunun sahəsi olur B vurulsun C. Bu 1. Sonra bu C, bura ümumilikdə A-dırsa, onda burada yerdə qalır və bu hissə. A çıxılsın C qalmış. Onda A çıxılsın C-də C-yə vursaq, bunun sahəsini verəcək. Üstə gələk, A çıxılsın C vurulsun C. İndi bu da bərabərdir. Ümumi C-ni bu ikisinə görə də mötərizə xaricində çıxarsaq, A üstə gəl B çıxılsın C olmuş olur. A üstə gəl B çıxılsın C. Vurulsun C. 11. Radiusları 10 olan çevrələr xaricdən toxunur. AB və CD düz xətləri bu çevrələrə toxunub. Aha. O iştiraklanmış hissənin sahəsi. Bunları birləşdirsək, biz buradan bu düzbucaqlının sahəsini tapıb, sonra bu iki dənə yarım dairənin sahəsini çıxarıq. Bu iki yarım dairə elə bizə tam dairənin sahəsini verir. Birinci düzbucaqlının sahəsini tapaq. Baxıram ki, əslində burada düzbucaqlı yox, kvadrat olur. Radiusu 10'dursa, bu diametrdə olacaq 20, 20. Bunu belə birləşdirsəm, görürəm ki, bura 10, bura da 10. Bunlar bir-birinə bərabərdir. Mərkəzlər arasındakı məsafəyə bərabərdir. Bu da 20'dir. Onda S bərabərdir. 20'nin kvadratı, yəni 400.
Biz bundan çıxmalıyıq. Bu iki dənə yarım dairə bizə tam dairənin sahəsini verir. S bərabərdir pi r kvadratı. Yəni r-in də yerinə 10 yazanda 100 pi. O zaman olacaq 400 çıxılsın 100 pi. Cavab A bəndi. Növbəti sual 12. Eyni tip sualdır. 13. 3 ardıcıl tərəfi 1,2, 3 və 4,8 olan 4 bucaqlının daxilinə radiusu 1,2 olan çevrə çəkilmişdir. Bizdən nə soruşur? Deyir ki, 4 bucaqlının sahəsini tapın, tapaq. Yəni 4 bucaqlı çəkim elə belə burada bizə lazım olacaq. Hər hansı bir 4 bucaqlıdır. Əsas odur ki, daxilində çevrə var, bunu unutmayaq. Bu şəkildə. Ardıcıl tərəfləri 1,2-dir bura. Tutaq ki, bura 3-dür, burada 4,8-dir. Çevrənin də radiusunu, dairənin də radiusu 1,2 olaraq verilib bizə. İndi biz bilirik ki, istənilən çoxbucaqlının əgər daxilinə çevrə çəkmək mümkündürsə, onda onun perimetrinin yarısını, P bölünsün 2-ni, daxilinə çəkilmiş çevrənin radiusuna vursaq bəs edir, bizə sahəni verir. Perimetrin yarısı da daxilində çevrə varsa, iki qarşı tərəflərdən birinin, bir cütünü götürüb toplasaq bəs edir. Çünki qarşı tərəflərin cəmi bir-birinə bərabərdir. 1,2 ilə 4,8-i toplasaq, bizə elə perimetrin yarısını verir. Bu da eləyir 6. Onda S bərabərdir. 6 vurulsun 1,2, yəni 7,2 olmuş olur. Digər sual. Tərəfi 3 olan bərabər tərəfi 3 bucağın daxilinə çevrə çəkilibdir. İştiraklanmış hissənin sahəsi istəyir. Biz birinci bu 3 bucağın sahəsini tapıb yarıya bölərik. Sonra daxilindəki bu dairənin sahəsinin yarısını götürüb bir-birindən çıxarıq. Birinci 3 bucağın sahəsi. A kvadrat kök 3 bölünsün 4. 3-ün kvadratı kök 3 bölünsün 4. Sonra bunu yarıya bölmək lazımdır. Yəni 2-də 1-ə vurmaq lazım. Olacaq 8-də 9 kök 3. Aha. Sonra da indi bunun daxilinə çəkilmiş çevrənin radiusunu axtaraq. R bərabərdir. A kök 3 bölünsün 6 düsturu. Yəni 3 kök 3 bölünsün 6 olanda R bərabərdir. 3-dən 6-nı ixtisarladı. Kök 3 bölünsün 2. Onda bunun dairənin sahəsi pi r kvadratı bərabərdir. Pi vurulsun bunun kvadratı 4-də 3. Bunun da yarısı lazımdır bizə. O zaman olacaq 8-də 3 pi-də bu elədir. Bunlar da bir-birindən çıxırıq. 8-də 9 kök 3 çıxılsın 3 pi. Yəni B bəndi. Növbəti sual. Eyni tip sualdır. Bu səfər 3 bucağın tərəfi 4-dür. İştiraklanmış hissəni istəyir, taparsınız. 16. Kvadratın daxilinə radiusu 4 olan dairə çəkilib. Radiusu 4 o deməkdir ki, kvadratın tərəfi 8-dir. İştiraklanmış hissənin sahəsini tapın, tapaq. Kvadratın tərəfi 8-dirsə, birinci kvadratın sahəsini tapırıq 64. Sonra yarıya bölürük. Yarım, bu 3 bucağın sahəsini tapmaqdan ötürü elədir 32. Sonra da bunun daxilindəki bu dairənin sahəsinin yarısını çıxmaq lazımdır bu 32-dən. Radiusu 4-dürsə, 4 pi r kvadratı olacaq 16 pi. Bunun da yarısı eləcək 8 pi. İndi 32-dən çıxırıq 8 pi-ni. 32 çıxılsın 8 pi. 8-i mötərizə xaricində çıxaranda 4 çıxılsın pi qalmış olur. Yəni B bəndi. Sonra 17. AD 5 kök 3-dür. AB 8-dir. BC 6-dır. ABC'də 4 bucaqlının sahəsini istəyir. Bunun ən rahat yolu bu AC-ni birləşdirərik. Bu da 2 dənə düz bucaqlı 3 bucaq alınır. Belə tapa bilərik. İndi bura 8, bura 6-dırsa, Pifaqor teoremine görə bura 10 olur. Onda bu 3 bucağın sahəsi S1. Birinci bunu tapıram. 2-də 8 vurulsun 6. Yəni 24 edəcək. Sonra indi gələk bura. Bura 10, bura 5 kök 3-dürsə, 100-dən 75 çıxırıb Pifaqor teoremine görə qalır 25. Bu da olur 5. O zaman S2 bərabərdir. Buna da S2 desək. 2-də 5 vurulsun 5 kök 3. Yəni 25 kök 3 bölünsün 2. Bunlarla bir-birindən çıxırıq. Bu da eləyəcək. Daha doğrusu toplayırıq. 2-də 48 üstə gəl 25 kök 3 eləyəcək. Bəli. 18-ci sual. Bu da eyni tip sualdır. 18-ci sual. Deyir ki, AB 4-dür, BC 3-dür, CD 2 kök 3-dür. Biz yəni bunun sahəsini tapmaqdan ötürü buranı birləşdirsək, bura olur 5. 5 2 kök 3-dürsə 25-dən çıxırıq 12-ni, burada qalır 13.
İndi kök altı 13. Bunun sahəsi S1. S1 bərabərdir 2-də 3 vurulsun 4, yəni 6. S2 bərabərdir 2-də 2 kök 3 vurulsun kök 13. Bu da eləyəcək 2-lər ixtisar gedir. Elə 2 qalsın hələ ki. Getsin də qalmasın. 2-lər 7 qaldı. Kök altında 39. İndi bunları toplamalıyıq. 6 üstə gələ kök altında 39. Digər sual 19. Deyir, AM bərabərdir M-in, o da bərabərdir NB-yə. Üç tərəfin üçü də bir-birinə bərabər şəkildə bölünüb. Aha. Bizə nə deyir? Bu aralanmış, bu hissənin sahəsi, bu iştiqlənmiş hissənin sahəsi üçbucağın sahəsinin hansı hissəsidir? Belə eləyə bilərik. Bura A desəm, bu da A-dır, bu da A-dır. Onda burada oxşarlıqdan istifadə edim. Çünki bunlar paralel xəttlərdir. Bunları birləşdirsəm, NK-nı, MP-ni birləşdirsəm paralel. Çünki tərəflər arasındakı parçaların nisbətləri bərabər olduğuna görə belə olur. O zaman bu kiçik üçbucaqla böyük üçbucaq oxşardır. Oxşardırsa sahələrin nisbəti, buna S1 deyək, böyüyü də S olsun. S1-in S-ə nisbəti A bölünsün 3A-nın kvadratıdır. A bölünsün 3A-nın kvadratı. İxtisar 7 qaldı 9'da 1. Yəni, bura S1, buna S2, buna S3 desəm, bunların hər birisi üçbucağın sahəsinin 9'da 1-idir. Yəni, bura K-dırsa, burada K'dır, bu da K'dır. O zaman eləyir 3K. 3'ü bir yerdə və ümumi sahədə 9K'dır. Onda bu eləyəcək 3'də 1. Bu üçü ümumi üçbucağın sahəsinin 3'də 1'ini təşkil edir. Amma bizə deyir ki, iştiqlənmiş hissənin sahəsi hansı hissəsini təşkil edir. Onda tamamını tam götürsək, birdən də 3'də 1'i çıxırıq, qalacaq 3'də 2 hissəsi. Yəni cavab deyiləndir. Növbəti sual 20. 20'də nə deyir? Sahəsi 24 olan ABCD paralelogramında AK BK'ya bərabər. Bunlar da bərabər bölünübsə nə edirik burada? Ən rahat yolu. Bunlar bir dənə BD diaqonalını çəkirik. Bura S-dirsə bilirəm ki, bura 3S-dir. Çünki orta xətt rolunu oynayır bu. Orta xəttin ayırdığı üçbucaq ümumi üçbucağın sahəsinin 4'də 1-idir. Bura S-dir, bura da 3S-dir. Eyni şəkildə bura S-dir, bura da 3S-dir. Çünki bir-birinə bərabərdir. Ümumi hamısı S, 3S, 4S, 4S elədi 8S. 8S bərabər ümumi sahədə 24 verilir, baxın. 24'də 8S. S bərabərdir. 24'ü böldük biz 8'e elədi 3. Bizə də iştiqlənmiş hissə verib bu ikisi. Bu ikisinin sahəsi də 2S'dir, yəni 6 olacaq. 21-ci sual. Eyni sualdır, özünüz yazarsınız. 22-ci sual. Ümumi sahəsi 70'dir. Bizdən bu rənglənmiş hissənin sahəsini istəyir. Nə edirik? Biz bunu mərkəzdən təpə nöqtələrini birləşdirsək, burada bərabər üçbucaqlar əmələ gəlir. Neçə dənədir? 7 dənədir. Çünki 1, 2, 3, 4, 5, 6, 7 bucaqlı olduğuna görə. 7'sinin sahəsi hamısı bir yerdə 70'dirsə, 70'i bölürük 7'də, bir üçbucağın sahəsi olur 10. Burada neçə dənə üçbucaq var? 1, 2, 3 dənə. Onda bu ABCD onun sahəsi olacaq 30. Eyni şey digər suala aiddir. Bu da tərsinə veribdir. Yəni, bu şəkildə 3 hissəyə böldük. 3 dənəsinin sahəsi 21'dirsə, 21'i böldükcə elədi 7. 8 bucaqlı olduğuna görə 8 vurulsun 7 deyirik. Eləcək 56. 8 bucaqlının sahəsi də 56'dır. 24. Radiusu 4 olan çevrə xaricinə perimetri 30 olan çoxbucaqlı çəkilir. Çoxbucaqlının sahəsini tapın. Radiusu 4 olan çevrə xaricində çoxbucaqlı o deməkdir ki, çevrənin daxilində, çoxbucaqlının daxilində çevrə var. S bərabərdir. Perimetrin yarısı vurulsun R. Perimetri 30'dur. 30 bölünsün 2 vurulsun R. Yəni 4. Bu da eləyəcək 60. Ondan sonra 25. Radiusu 2 olan çevrə xaricində sahəsi 16 olan çoxbucaqlı çəkilir. Çoxbucaqlı perimetrini tapın. Bu səfər S bərabərdir. P bölünsün 2 vurulsun R. Biz P-ni axtarırıq. P bərabərdir. 2 vurulsun S bölünsün R. Yəni 2 vurulsun S. 2 vurulsun 16 bölünsün. Radiusu da 2'dir. Perimetri eləyəcək 16. Belə yaza bilərik. 26. ABCD dörtbucaqlısının təpələrindən onun diaqonallarına paralel düz xəttlər çəkilmişdir.
Demək, dördbucaqlımız ABCD'nin özüdür. Buradan da diagonallarına paralel düzgə çəkir. Yəni, bu BD-ni birləşdirsək belə, bunlar bir-birinə paraleldir. Bunu da birləşdirsək, bunlar da bir-birinə paraleldir. Yəni, belə. O zaman A deməyim də, məsələn, bu xətlə BD paraleldir. Bu xətlə də BD paraleldirsə, onda bunlar bir-birinə paraleldir. Sonra eyni şəkildə bu xət də bir-birinə paraleldir. Burada paralelogramlar alınır. Paralelogramlar alınır, bu kiçik hissələr də paralelogramlardır. Bax, bura bir dənə O deyək. Bura M, N, K, bu da olsun L. M, A, O, D paralelogramdır. Onda diagonal bunun paralelogramın sahəsini yarıya bölür. Bura S-dirsə, bu da S-dir. S1, S1. Bura S2 desək, S2 olur. S3 desək, S3 olur. S4 desək, S4 olmuş olur. İndi dördbucaqlının sahəsi 20-dirsə, kənardakıların sahəsi də 20-dir. İştiqlənmiş hissənin sahəsi də 20 olmuş olur. Çünki S1, S2, S3, S4 20-dirsə, bu da S1, S2, S3, S4'dür. Bunların da sahələri cəmi 20 olacaq. Növbəti sual 27. ABC eyni sualdır, da özünüz yazarsınız. Keçdim 28-ə. Bizə deyir ki, AB 6'dır. AB 6'dırsa birbaşa bunu düşünə bilərik. Buradan bunu birləşdirsək, belə keçsək, edir bu diametr. Diametr 6'sı radius 3'dür. Bu 1. R bərabərdir 3'ə. Ondan sonra COD-nin sahəsi 18'dir. 18'dirsə, bunu belə birləşdirsəm, bu olur radius və bu 3'dür. C-dən tapa bilərəm. CD x desəm, S bərabərdir. 2-də 3 vurulsun x. 3 bucağın sahə üstür. 2-də 1 AH və bu bərabərdir 18-də. Yəni x bərabər olur 12-yə. X 12-dirsə bizdən nə istəyir? Bizə deyir ki, BCD bucağı və ADC bucağının fərqini tapın. Bucaqları tapmalıyıq biz. Bunun üçün nə edək? Burada bir dənə hündürlük çəksəm, görürəm ki, bura 12-dir və bu da 6-dır. Onda nə olur? Bura avtomatik 30 dərəcə olmuş olur. 30'un qarşısında duran katit betonun yarısı. Bu 30'dursa, bu ikisinin cəmi 180 olması üçün demək, BCD 150 olmuş olur, ADC 30 olmuş olur. Bunların da fərqini bizdən istəyir. 150 çıxılsın 30, 120 dərəcə. Eyni şey o birisinə aiddir. 29-cu sualda eyni tip sualdır. Gəldik 30'a. 30'da nə deyir? Bu səfər tərəflər görürsünüz 1-2-1 nisbətində bölünür. Hamısı. Bura K-dırsa, bura 2K-dır, bura K-dır. O zaman eyni şəkildə N-dirsə 2N-dir, N-dir. M-dirsə 2M-dir, bu da M-dir. Yəni, eyni nisbətdə bölündüyünə görə bu xətlə NK ilə AC paraleldir. PQ ilə AB paraleldir. MR ilə BC paraleldir. Burada alınan, bax, bu üç bucaqlar böyük bucaqlarla oxşardır. Oxşardırsa bunların sahələri nisbətinə baxaq. Yəni, N bölünsün, bax, bunun tərəfi olur 4N. Kvadratı bərabərdir. Buna S1 deyək. S1 bölünsün ümumi üç bucağın sahəsinə. Bunlar ixtisar 7. Qaldı 1 bölünsün 16 bərabərdir. S1 bölünsün ümumi sahədə nədir? 48. Onda S1 nə eləyir? 3 eləyir. S1 3-dürsə, bizdən bu içəridəki figurun sahəsini istəyir. Bura 3, bu da 3, bu da 3. Elədir 9. 48-dən çıxırıq 9-u, eləyəcək 39. Buranın sahəsi 39-dur. Sonra davam edirik. 30-cu sual. Burada da 1-3-1 nisbətindədir. Eyni şey. N, 3N, N desək. Onda oxşarlıq. N bölünsün, bu səfər 5 olur. N, 3N, N. 5N'in kvadratı bərabərdir. S1 deyək bura. S1 bölünsün ümumi S. Yəni 1 bölünsün 25 bərabərdir. S1 bölünsün 50. Onda S1 bərabər olur 2-yə. Demək 2, 2, 2 elədi 6. 50-dən də çıxırıq 6-nı, yəni 44 eləyəcək. Sonra keçdik digər 32-ci suala. 32-ci sualda nə deyir? Deyir ki, iştiqlənmiş hissənin sahəsini tapın. Tapaq. Bizə bu nöqtələr lazımdır. Bu nöqtə var, mənfi 6, 0-dır. Buranı tapmaqdan ötürü funksiya kimi düşünək də ki, funksiyadır onsuz da. B nöqtəsi Y-dən kəsişmə nöqtəsidir. Y-dən kəsişmə nöqtəsini tapmaq üçün x-ə 0 veririk. Harada x varsa yerinə 0 veririk. Olur 12y çıxılsın 60 bərabərdir 0-a. 12y bərabərdir 60-a. Y bərabərdir 5-ə. Bura oldu 5. Bu nöqtə oldu 5. İndi 5-dirsə, indi buranı tapmaq lazımdır. Burada y-in 0 olduğu yerdir.
Y bərabərdir 0 desək, onda olur mənfi 5x çıxılsın 60 bərabərdir 0-a, 5x bərabərdir mənfi 60-a, x bərabərdir mənfi 12-yə. Bu da oldu mənfi 12. İndi bu mənfi 12 bir mənfi 6-dırsa, üçbucağın sayısını tapmaq üçün bax bu oturacaq lazımdır. Bu oturacaq AP məsafəsi eləyəcək 6. Bu da hündürlüyüdür, körbucaqlı olduğuna görə tərəfin uzantısını çəkirik. Burada 5-dir. O zaman S bərabərdir 2-də 1, 6 vurulsun 5, yəni 15. Digər sual. 33-də eynirsiniz, eyni tip sualda özünüz yazarsınız. Keçirəm oranı. Gəldim 34-də. Düzgün altı bucaqlıdır və daxilində P nöqtəsi verilibdir. BPC və FPY üçbucaqları uyğun olaraq sahələri 18-24-dür. Altı bucaqlının sahəsini tapın. Deyir ki, BPC, yəni BPC dediyimiz söhbət bu üçbucaqdan gedir. Bunu belə birləşdirsəm, bura H1 deyək və ya X deyək, bu da olsun A. Bunu da belə birləşdirsəm, bu da perpendikulardır. Buna da Y desək, bu da olur A. O zaman A vurulsun X bölünsün 2 bərabərdir 18-ə. A vurulsun Y bölünsün 2 bərabərdir 24-ə. Bu. İndi bizdən nə istəyir? Bizə deyir ki, ümumiyyətlə üçbucağın dördbucaqlının sahəsini tapın. Bunu belə birləşdirək, bu şəkildə eləyək. Aha. Görürəm ki, bu əslində bizə nəyi verir? Elə YC-ni birləşdirib kiçik diaqonalı verir. Yəni, bu paralel tərəflər arasındakı məsafəni verir. Bu üçbucağın sahəsini tapmaqdan ötürü bura A deyək. Bunu belə çəkirəm. Bunu da belə çəksəm. Yəni, bu nə deməkdir? Bura məsələn, nə deyim? Tutaq ki, bu ümumi uzunluq. Bura olsun T, bura da olsun Z. Bura A, bura da A. Onda A vurulsun T, bölünsün 2, üstə gəl. A vurulsun Z bölünsün 2. Olur bu ikisinin sahəsi və bu bərabərdir. 2-də A vurulsun T plus Z. T plus Z, bunu da yazdım bax burada. A vurulsun X bölünsün 2-ni çıxardıram mötərizə xaricində 2A-nı. Bu ikisini toplayanda. X üstə gəl Y bərabərdir 42-yə. Və bu X plus Y elə həm də T plus Z-dir. Yəni demək ki, bu ikisi də 42-yə bərabərdir sahəsi. Bu 42-dir, bu ikisi də 42 oldu. Qaldı digərini tapmaq. Digərini başqa rənglə seçim. Eyni şeydir əslində. Bunu da belə çəksəm, görürsünüz, bu iki paralel düzsət arasındakı məsafəni verir bizə. Bizə A olanda. Bu ikisinin də sahəsi eyni olacaq. Burada nə bilim, MN desək, bu perpendikularların uzunluqlarına. Onda AM bölünsün 2 ilə AN bölünsün 2-ni topluyorum. Bu da 2-də A, M plus N. M plus N yenə X plus Y'dir. Yəni bu da 42'dir. O zaman nə oldu? Bu 42, üstə gəl. Bu 42, üstə gəl bir də verilən 42. Bu da 3 vurulsun 42 deməkdir. Yəni 126 edəcək. Növbəti sual. Növbəti sual 35'də görürük ki, yəni eyni tip sualdır da, bunu özünüz yazarsınız. Gəldik 36'ya. Deyir ki, BK ilə qələmin rəngini düzəldim. B bir-birinə bərabərdir. Bura A-dırsa, bu da A-dır. Bura B desəm, onda deyir ki, BCD-yə düzbucaqlının sahəsini tapın. Yəni A vurulsun, A plus B lazımdır da bizə. Bu düzbucaqlı üçbucaqda görürsünüz, buradan bir dənə betonca hündürlük çəkilir və onda 15'in kvadratı bərabərdir. A vurulsun A plus B şərti hər zaman ödəyir. 225. Bizim də sahəmiz elə odur. A vurulsun A plus 5, yəni 225 olmuş olur. Gəldik növbəti sual 37. Tərəfi 225 olan kvadrat verilib ABCD, onda tərəfi olur 15. Sahəsi 225'dir. Və sahəsi 180 olan romb verilib. Rombun tərəfi 15'dir. Sahəsi də bərabərdir AH. Bərabərdir 180'ə. 15 vurulsun H bərabərdir 180 olanda H bərabər olur 12'yə. Bura olur 12. İndi bizdən bu iştirixlənmiş hissənin sahəsini istəyir. Bura 12'dirsə, bura məlum məsələdir ki, olur 3. Biz bu YF-i uzadıb bundan birləşdirək. Burada 2 dənə bir düzbucaqlı və düzbucaqlı üçbucaq alınır. Bunların sahəsini tapaq. Buna S1 deyək. S1 bərabərdir 3 vurulsun 15, yəni 45. İndi qaldı buranı tapmaq. Bu 12'dirsə, bura 12'dir, məlum məsələdir. İndi biz düzbucaqlı üçbucağın və digər katetini tapmalıyıq. Bunu da necə tapaq? Bu da görə bu da düzbucaqlı üçbucaq var. Bu romb olduğuna görə bu da 15'dir. 15, 12'dirsə, bura olur 9.
Bu 9'dursa, ümumi bunun tərəfi YF 15 olması üçün bura olmalıdır 6. Bu 6'dırsa, bura da 15'dir. Bura olur 9. Onda S bərabərdir 9 vurulsun 12 bölünsün 2, elə də 54. Bu ikisini toplayırıq. 45 ilə 54'ü də toplayırıq. Edəcək 99. Növbəti sual 38. Eyni tip sualdır da, bunu özünüz yazarsınız. Gəldim 39'a. 39 sanki bir dənə də trapesiyada var idi buna aid. Eyni tip sualdır. Baxaq. ABCD trapesiyasının MN orta xətti olarsa, ştrixlənmiş hissənin sayısını tapaq. Bura S1-dirsə, bura olur 3S1. Çünki bu xətt həm də burada əmələ gələn bu üçbucağın orta xəttidir. Sonra bu üçbucağın orta xətti də eyni şəkildə olmuş olur. Baxın. Yəni, bura S2 desək, bura olacaq 3S2. Sonra da digər üçbucağın sahəsi, o birisi, bu sağ tərəfdə. Bu da eyni qayda ilə. Bura S3-dürsə, burada olur 3S3. Yəni, 4S1 üstə gəl 4S2 üstə gəl 4S3 bərabərdir 60. 4'ə də böldük hər tərəfi. S1 üstə gəl S2 üstə gəl S3 bərabərdir 15. Bizdən də elə bunu istəyir də. S1, S2, S3'ü. Daha 15. 40-cı sual. 40. ABCD düzbucaqlı üçbucağın medianların kəsişmə nöqtəsi olub o nöqtəsi. FY üzərindədir. Aha. FY 6'dır. AC 9'dur. FYBD dörtbucaqlısının sahəsini tapın. Bunun üçün bizə nə lazımdır? Bunun üçün biz burada olan sahədən bu üçbucağın sahəsini çıxa bilərik. Və ya başqa özünü eləyə bilərik. Medianların kəsişmə nöqtəsində bilirik ki, 2 bir nisbətində bölünür. Və bu 2 bir nisbətində bölünübsə, 2K deyiriksə, burada 2N, N deyə bilərik. O zaman AC-nin ümumi uzunluğu 9'dursa, 3N desək, onda bura eləyir 6, bura eləyir 3. Bax bu, F. Ondan sonra bizdən başqa nə veribdir? Hə, bunlar da paraleldir. FD paraleldir AB. O zaman bu da paralelogramdır. Paralelogramdırsa, bax, bu hündürlüyü vuracaq, bax bu şeyə, oturacağa və yaxud da ki, YF-ə. İndi YF-in uzunluğu da verilib əslində bizə 6. Və səlam tapdıq da. YF 6'dırsa, bu da 3'dürsə, 3 vurulsun 6. Yəni S bərabərdir AH. Edəcək 18. Növbəti sual 41. Uyğunluq sualı. Tərəfə alınan düzgün altıbucaqlı üçün uyğunluğu müəyyən edin. Altıbucaqlının sahəsi bilirik ki, A kvadratı kök 3 vurulsun 3 bölünsün 2'dir. İndi bir dəfə yerinə kök 6, bir dəfə 6, bir dənə 4 yazaq. Yazıram yerinə. Kök 6'nın kvadratı 6 vurulsun 3 vurulsun kök 3 bölünsün 2. Olacaq 9 kök 6'da 3. Bu oldu. B bura gəldi. Kiçik diagonal da verib. Bilirik ki, A kök 3'dür. A kök 3, yəni A kök 3 bərabərdir. Kök 6 vurulsun kök 3. Bu eləcə 3 kök 2. Varmı kiçik diagonalı? 6, 3 kök 2 varmış. Y. Bu da bura gəldi. Keçdi ikinciyə. Tərəfi A'dır. Yenə A kvadratı, yəni 6'dır daha doğrusu tərəfi. 6'nın kvadratı 36 vurulsun kök 3 vurulsun 3 bölünsün 2. 18 3'e vurduq 54. 54 kök 3 bu da burada oldu. A bəndi. A kök 3 bəli görürsünüz. Kiçik diagonalı A kök 3 dediyimiz 6'dırsa tərəfi 6 kök 3 olacaq. Bu da bura gəlir. Avtomatik yəqin ki 3'e də C gedəcək. A kvadratı kök 3 bölünsün 2 vurulsun 3. Yəni tərəfi 4'dür. 16 kök 3 vurulsun 3 bölünsün 2. 16'nın 2'ni xıçaladık 8. 3'e də vurduq 24 kök 3. Bu da C bandı. Gəldi 3'e. Geçdim digər suala. Düzgün altıbucaqlı üçün görürsünüz eyni şeydir da özünüz yazarsınız. Burada nə deyir? ABCD düzbucağı trapesiya daxilinə çevrə çəkilibdir. AB perpendikulardır AB bildik. AOB-nin sahəsi 16 olarsa çevrənin radiusunu tapın. İndi görürük ki, bax bu elə çevrənin bax görürsünüz bunu belə birləşdirsə çevrənin diametrindən. Bu eyni şeydir. Yəni bura 2R-dir. Və buradan da bir perpendikular çəksək bu tərəfə. Burada R-in özüdür. Yəni 2'də 1 AH.
2'də 1, 2R vurulsun R. 2'ler ixtisar getdi, qaldı R kvadratı bərabərdir 16. Onda R nəyə bərabərdir? 4'ə. Şimdi bunu istəyirik. Cavab 4. Bu sefer tərsinə deyir. O birisi sualda. Radiusu 6'dır. Bunu belə çəkdik. Onda burada olur 12. S bərabərdir. 2'də 1, 6 vurulsun 12, yəni 36. 45. İti bucağı 30 dərəcə olan paralleloqramın perimetri 18, sahəsi 6'dır. Buradan bir yer açın. Paralleloqramın xarici oblastında olmaqla tərəfləri paralleloqramın tərəflərinə konkurent olan tərəflər üzərində qurulmuş kvadratların cəmi. Yəni bizə tərəflərin kvadratları lazımdır ki, toplayaq. İti bucağı 30'dur, paralleloqramın perimetri də 18'dir, sahəsi də 6'dır. Yəni belə yazırıq. S bərabərdir. A kvadrat, A vurulsun, B vurulsun, sinus 30 bərabərdir 6'ya. Yəni A vurulsun, B vurulsun 2'də 1 bərabərdir 6'ya. AB bərabərdir 12'ya. Perimetri də 18'dir. 2 vurulsun, A üstə gəl B bərabərdir 18. Yəni A üstə gəl B bərabərdir 9. Bir daha yazın buradan indi. A üstə gəl B bərabərdir 9'a. AB bərabərdir 12'ya. İndi bizə lazımdır A kvadratı üstə gəl B kvadratı, sonra da vurulsun 4. Tərəflər üzərində, hər tərəfin üzərində bir dənə kvadrat quranda 4 dənə kvadrat olur, 2'yə vururuq. 2 vurulsun A kvadratı üstə gəl B kvadratı. İndi biz buradan A kvadratı üstə gəl B kvadratını hesablaya bilərik. Muxtəsər modüsünün köməyi ilə. A üstə gəl B'nin kvadratı çıxılsın 2AB. Yəni 9'un kvadratı çıxılsın 2 vurulsun 12. 81 çıxılsın 24. Bu da eləyəcək. Neçə eləyəcək? 57. Bax bu. Cavab olur 57. Cavab 57 yox, əslində. A kvadratı üstə gəl B kvadratı 57 olur. Bunu da vurmalıyıq 2'yə. 2 vurulsun 57. Bu da bərabərdir 114 olacaq. 46-cı sual. ABCD kvadratdır. MCK ipetonuzu 4 kökü olan bərabər yanlı 3 bucaqdır. Demək ki, bura 4 kök altda 2'dirsə, bura 4, burada 4'dür. İndi SMCK'nın sahəsi bölünsün ABMKD, ABMKD, aha, 9'da 1. 9'da 1'dirsə, onda bizdən nə istəyir? Kvadratın perimetrini istəyir. Hesablayaq. Normal kvadratın perimetri, bura x desək, kvadratın perimetri 4 üstə gəl x'in kvadratıdır. Biz bundan çıxsaq, bu 4'ün bu üçbucağın sahəsi 2'də 1, 4'ün kvadratı, bu da 8. 8'i çıxsaq qalacaq bu hissənin sahəsi. İndi bu 8 üçbucağın sahəsi 8'dir. Bölünsün bu sahə 4 üstə gəl x'in kvadratı çıxaq 8 və bu bərabər olub 9'da 1'ə. Buradan tapa bilərik artıq. Yəni 9 vurulsun 8, 72'dir. 4 üstə gəl x'in kvadratı çıxılsın 8 bərabərdir 72'yə. 16 üstə gəl 8x üstə gəl x kvadratı 72'ni bu tərəfə keçirək. Çıxılsın 8, 72, 80 bərabərdir 0'a. Alınacaq demək x kvadratı üstə gəl 8x 80'dən də 16 çıxdıq. Çıxılsın 64 bərabərdir 0'a. İndi buradan x'i tapaq. X nə olur? Demək diskriminantdan da gedə bilərik. Diskriminantla gedək. D bərabərdir 8'in kvadratı 64, üstə gəl 4 vurulsun 64. Yəni 256. Bu da eləyəcək 320. 320. X1 bərabərdir. Müsbəti lazımdır bizə. Mənfi 8 üstə gəl kök altında 320 bölünsün 2. Bu da bərabərdir. Demək, bunun vuruqları ayırsaq, mənfi 8, 32 vurulsun 10 kimi eləsəm, buradan yazın. 320 bərabərdir. 32 vurulsun 10 kimi yazaq. 16, yəni birbaşa bunu elə 64 vurulsun 5 kimi yazsaq. Onda burada eləyəcək 8 kök altında 5 bölünsün 2. Onda bu bərabərdir. Hər tərəfi də 2'yə böldük. 4 kök 5 çıxılsın 4. Bu. İndi bizdən kvadratın perimetrini istəyir. Bir tərəfi tapaq. X üstə gəl 4'dür tərəfi. X üstə gəl 4 isə 4 kök 5 çıxılsın 4 üstə gəl 4 desək 4'lər islah olur. Qalır 4 kök 5. Kvadratın tərəfi 4'dürsə o zaman perimetri 4 vurulsun 4 kök 5 yəni 16 kök 5 olacaq.
41. ABCD düzbucaqlıdır. AYD isə oturacağı AD olan bərabər yanlı üçbucaqdır. ABY və YCD üçbucaqlarının daxilinə çevrələr çəkilmişdir. İştiqlənmiş hissənin sahəsini tapın. Biz birinci nə etməliyik? Bu üçbucaqların sahəsini tapırıq, sonra bunlardan çıxırıq bu dairənin sahəsini. Üçbucağın sahəsini tapmaqdan ötürü də buradan bir dənə xətt çəksəm, burada bərabər bölünür. AD 12-dirsə 6, 6 olmuş olur. AB 8-dirsə 8, 8 olmuş. Onda bura olur 6, 8-dirsə bu da olur 10. Üçbucağın sahəsi olacaq 8 vurulsun 6, bölünsün 2, 48. Bölünsün 2, elədi 24. Bu üçbucağın sahəsi 24. İndi bunun daxilinə çəkilmiş dairənin radiusunu tapıb sahəsini hesablayaq. Kiçik yer bərabərdir. Katetləri cəmi çıxılsın hipotenuz 8 üstəgəl 6 çıxılsın 10 bölünsün 2. Bu da elədi 2. Onda radiusu 2-dirsə dairənin sahəsi pi r kvadratı, yəni 4pi. O zaman 24 çıxılsın 4pi. Bu oldu təkcə bura. Vurulsun 2. Bu da 4-ü də çıxarsaq hətta 8 vurulsun 6 çıxılsın pi. Və ya belə də yazıla bilər. 48 çıxılsın 8 pi. Hansıdır artıq. Digər sual. O da eyni tip sualda özünüz yazarsınız. Gəldik 49. Radiusları 4 kök 3 olan 3 çevrənin hər biri digər ikisinə xaricdən toxunur. Biraz əvvəl də var idi buna aid sual. Buradan birləşdirsək bunu bu şəkildə. Radiusları 4 kök 3-dürsə, onda burada 4 kök 3-dür. Biz bərabər üçbucaq alınır burada. Bərabər üçbucağın birinci sahəsini hesablayırıq. S üçbucaq bərabərdir. A kvadratı kök 3 bölünsün 4. A 8 kök 3-dür. A kvadratı, yəni 64 vurulsun 3, bunun kvadratı. Vurulsun kök 3, bölünsün 4. İxtisar getdik 4 ilə, 16, 16-da 3-ə vurduq, 48 kök 3. Bu oldu üçbucağın sahəsi. İndi, buradakı sektorların sahəsini tapırıq. Birini tapıb 3-ə vursaq bəs edir. S sektor bərabərdir. Pi r kvadratı alfa bölünsün 360. Yəni pi vurulsun, r'imiz 4 kök 3'dür. Kvadratı 16 vurulsun 3. Vurulsun alfa 60. Bölünsün 360. 3 dəfə 60'ın 180 ixtisarlədik. Burada qaldı 2. 16'ını da 2'yə böldük. Burada qaldı 8. Yəni 8 pi. 8 pi ama 8 pi 1 idi. Vuruq 3'ə. 24 pi. 48 kök 3'dən də çıxırıq. 24 pi'ni. Cavab olur bu. 50 də eyni tip sualdır. Özünüz yazırsınız. Gəldik 51 və sonuncu suala. Demək, B'min MC'ye nisbəti 1-3 nisbətindədirsə, bura K, bura 3K'dır. Onda birbaşa AK'nın KC'ye nisbətdə 2-3'dürsə, bura 2N, burada 3N dedik. BK'nın KD'ye nisbəti burada yazmayayım, xəttlər çoxdur. AB'nin sahəsi 21'dir. Bu sahə 21'dirsə, aha, burada belə bir üçbucaq var. ABC üçbucağı. ABC üçbucağımız AM xətti ilə qarşı tərəfi 1-3 nisbətində bölübdürsə, sahələr də S, 3S nisbətində bölünür. Onda 4S'dir ABC'nin sahəsi və bu bərabərdir 4 vurulsun 21, yəni 84'ə. Bizdən ABC'nin sahəsini istəyir. Bu üçbucağın da sahəsini tapmalıyıq biz. İndi bunun üçün nə edək? Bunun üçün bu səfər, gördünüz bu üçbucağın sahəsi verildi 84. İndi bizə lazımdır ki, bax, birinci bu üçbucağın sahəsini tapmalıyıq. Ona görə də buradan, bu üçbucaqdan, təzədən ABC'ni bir daha işarə edirəm. Sadəcə burada qırmızı xəttlə çəkirəm. BK xətti ilə bu üçbucaq hansı nisbətdə bölünür? Bunu tapsaq, yəni sahəsi nədir? Bunu tapsaq, burayla nisbəti var axı 3-5 verilib bizə. Bu da həmin bu 84 olan bu ABC üçbucağının sahəsi bu səfər 2-3 nisbətdə bölünür. Yəni 84'ü bölürük 5'ə, vururuq 2'yə. Bizə verir bu üçbucağın sahəsini. Yəni bu da olacaq S, A, B, K. 168 bölünsün 5. İndi buranın sahəsini bildik. Bu səfər belə bir üçbucağımız var. Nə ilə olsun? Yaşılla çəkim. İnşallah görünür. Bu üçbucağımız var. ABD üçbucağı. Görürsünüz, bu xəttlə bölünübdür 3-5 nisbətində. 3-5 nisbətində. Yəni bu 168'i 8'ə bölüb 5'ə vururuq. 168'i 8'ə bölüb 5'ə vururuq. İndi bu nəyi verir bizə? AKD'ni verir. Çünki 3-5 nisbətində olubsa, sahə də 3-5 nisbətində bölünür. Və bura var da əlimizdə. Buranı 168 bölünsün 5'i vururuq 3'də 1'ə.
Buranı tapmaqdan ötürü 3'ə bölürük. Sonra da vururuq 5'ə. Bura 3, 5 nisbətində olduğuna görə böldük, vurduq 5'ə. 5'lər ixtisar getdi. 168 ilə də 3 bölünürmü? Bölünür. 168'i 3'ə böləndə demək 4, 48'də də daha doğrusu 5 dəfə, aha, 51, 56. O buranın sahəsi elədi 56. İndi bunun sahəsi 56'dırsa, bax bu üçbucağın sahəsi. Görürsünüz, bu üçbucaqda da 2-3 nisbətində bölünüb da, baba ACD üçbucağını deyirəm. 2-3 nisbətində bölüb bu xət oranı. Onda 56'nı 2'yə bölürük, 28, vururuq 3'ə. Bu səfər 56 bölünsün 2, vurulsun 3. Bu da 28 3'ə də vurduq, 84 də bura. Buranın da sahəsi 84 oldu. İndi ABC'nin sahəsi 84, bura 84, bura 56. Toplayırıq hamısını bir yerdə. 84, üstə gəl 56, üstə gəl 84. Neçə eləyir? Demək, bu eləyir 140, üstə gəl 84, bu da 224. Cavab 224.